Xəzər dənizinin Azərbaycan sektorunda, Bakıdan təxminən 100 kilometr cənub-şərqdə yerləşən Abşeron qaz kondensat yatağında hasilata başlanılması Azərbaycanın karbohidrogen ehtiyatlarının dünya bazarındakı yeri və rolunu yenidən beynəlxalq müzakirə mövzusuna çevirib. Məlum olduğu kimi, Abşeron yatağının ehtiyatı da daxil olmaqla Azərbaycanın təsdiq olunmuş qaz ehtiyatları 2,2 trilyon kubmetrdir. Hazırda ölkənin illi qaz ixracı 21 milyard kubmetr təşkil edir. Yaxın 5 ildə bu göstəricinin 30-31 milyard kubmetrə çatdırılması planlaşdırılır. Avropaya qaz ixracının isə 11 milyard kubmetrdən 20 milyard kubmetrədək artırılacağı gözlənilir. Hazırda dünyada yetərincə karbohidrogen ehtiyatları olan ölkələr var ki, düzgün dəyərləndirmə və müstəqil siyasət aparılmadığından ya özünün zəruri enerji ehtiyacını ödəməkdə çətinlik çəkir, ya da öz sərvətinə sahib çıxa bilmir. Azərbaycan isə enerjinin ixal və ixracında çoxşaxəlliyi təmin etməklə bir tərəfdən iqtisadi inkişaf üçün yeni üfüqlər açırsa, digər tərəfdən də öz ərazisini transit nəqletmə coğrafiyasına çevirir. Hazırda işğalçı Ermənistandan başqa bütün qonşu ölkələrlə birbaşa enerji siyasəti həyata keçirilir. Məhz Azərbaycanın yürütdüyü düzgün neft və qaz strategiyası nəticəsində qardaş Türkiyədə tarixdə ilk dəfədir ki, transit enerji imkanlarını maksimum həddə çatdırıb.